Ermənilərin nədən əsrlər boyu Rusiya tərəfindən dəstəkləndiyi, himayə edildiyinə dair sualın cavabı təkcə din amili, ermənilərin milli düşüncəsindəki məlum xüsusiyyətlər, Türkiyə yaxud türk düşmənçiliyi və digər hansısa siyasi səbəblər deyil. Burada hər iki tərəfi və xüsusilə də bu toplumların əhəmiyyətli hissəsini birləşdirən xeyli mental və mənəvi məsələləri var. Məsələn, qıpqırmızı yalan, böhtan, şərə xidmət edən hiləgərlik və s. Necə ki, əsrlər boyu, xüsusilə də son 30 ildə Azərbaycanın tarixi əraziləri və beynəlxalq hüquq baxımından haqq halalı olan torpaqlara erməni əraziləri kimi qələmə verilib. Güya Azərbaycanlıların Qarabağda etnik təmizləmələr apardığına dair qırmızı yalanlar danışılıb. Eyni mənzərəni də bugün Rusiya telekanallarında və mediasında, eləcə də ən yüksək hakimiyyət dairələrində Ukrayna qarşı aparılan təbliğat savaşında görə bilərik. Azərbaycana qarşı aparılan təbliğat nə qədər həyasız və primitivdirsə, Ukrayna qarşı aparılan informasiya savaşı da bir o qədər həyasız və primitivdir. Hər şey birəbir təkrarlanır. Güya Donbassdakı Rusların sıxışdırılması, qətliyama məruz qalması, Rusilli əhalinin bütün haqlarının tapdanması və s. Bununla yanaşı, məğlubiyyəti az qala parlaq qələbə kimi qələmə vermək cəhdi və bacarığı. 2-3 günə bitməsi planlaşılan və Putinlə tutmuş ordu generallarına və Kreml təbliğatçılarına qədər yekə-yekə, əda ilə elan edilən kim qarışsa məhv edəcəyi kimi yekəbaş bəyanatlara rəğmən artıq 2 aydır davam edən və Moskvanın gözləntilərinin tam əksinin yaşandığı müharibə barədə hələ də hər şey plan üzrə gedir kimi qırmızı yalan söylənir. Bunu Putin də deyir, Lavrov da, Şoigu da, Zakharova da, digərləri də. Son olaraq isə 2 gün əvvəl Peskov eyni sözü təkrarladı. Lakin hər şey plan üzrə gedir deyən Putin, məsələn, aprelin 12-sində kosmonavtika günü ilə bağlı tədbirdəki çıxışında hazırda Ukraynada yaşananları faciə adlandırdı. Təbii ki, bu faciənin baiskarının kim olduğunu demədi. Ancaq hər halda belə çıxır ki, hər şey plan üzrə gedirsə, özü də Kremlin planı üzrə gedirsə, o zaman Putinin dediyi kimi, Ukraynada faciə törədilməsi də bu planın tərkib hissəsi olub. Deməli, hər şey plan üzrə gedirsə, 10 minlərlə Rus əskərinin ət maşınına çevrilməsi, Rus ordusunun bütün dünyanın gözü önündə biabır, rəzil edilməsi, əvəzində NATO'nun dünyadakı nüfusunun artması və şərqə doğru daha da genişlənməsi, Rusiya iqtisadiyyatının tənəzzülə, defolta doğru sürüklənməsi, Rusların boğazından kəsib topladıqları yüzlərlə milyard dolların üzərinə əl qoyulması, Rusların bütün dünyada millət olaraq gözdən salınması, vəhşi qan içən, talançı obrazının yaradılması, onlara qarşı sonsuz nifrət formalaşması, Rus və Ukrayna xalqları arasında hələ uzun müddət davam edəcək dərin nifaq salınması, onların az qala əbədi düşmən edilməsi, milyonlarla Ukraynalının qaçqın salınması, körpə uşaqların, qocaların qətl edilməsi, qadınların, qızların, hətta uşaqların zorlanması da əvvəlcədən planlaşdırılıb. Bəlkə Rusiya donanmasının flaqmanı olan Moskvanın batırılması da həmin plana daxil idi. Bu idimi plan? Bütün bunlar göstərir ki, Rusiya, daha doğrusu Kreml iqtisadiyyatda, siyasətdə, diplomatiyada, hərbidə və s. olduğu kimi təbliğatda da çox pinti, kobud və primitiv davranır. Yalanın ağından qırmızısına qədər bütün şalallarından istifadə etməklə. Bugün Ukraynada təkcə imperiya iştahı öz başını yaran Kreml və onun zombiləşdirdiyi kütlə ilə qərbə can atan Ukrayna dövlətinin, toplumunun və ona arxa duranların yox, həm də keçmişdə gələcəyin savaşı gedir. Həm texnologiya, həm iqtisadiyyat, həm dünya görüşü, həm zehniyyət, həm də silah sarıdan, hələ mənəviyyatı demirik. Bu savaşda keçmişin heç bir şansı yoxdur və ola da bilməz. Rusiya tərəfi, onu idarə edən təfəkkür isə yuxarıda sadalınan bütün cəhətlər sarıdan keçmişdir. Ona görə də məğlubdur.
Bütün hədə-qorxulara, saxta hərbi uğur raportlarına baxmayaraq, Kreml və Rus ordusu bugün Ukraynadan sürünərək dal-dala və azca da olsa üzü sulu çıxmağın yollarını axtarır. Artıq Kremlin təbliğatçıları öz əhalisinə Ukrayna yox, NATO ilə savaşırıq və NATO'ya uduzuruq tezisini yedirtməyə başlayıb. Lakin Rus cəmiyyətinin böyük bir hissəsi bu tezisləri qəbul etmək istəmir. İndi divanda rahat oturub pivə içə-içə qarnını qaşıyan Rus abuvatili televizoru açıb qəhrəman Rus ordusunun axmaq və nasist xaxolları necə darmadağın etdiyi, NATO'ya meydan oxuduğu, şanlı qələbələr qazanmaqda davam etdiyi, hətta Kiyevi tutduğu barədə yeni xəbərlər, sujetlər gözləyir. Baxmayaraq ki, özü qətiyyən bu savaşda iştirak etmir və etmək də istəmir. Bugün Rusiyada hərbi komissarlıqların qarşısında 2020-ci ildə Azərbaycanda gördüyümüz növbələri, sıxlığı, o əhval-ruhiyyəni görməzsiniz. İndi çağrışçılar cəbhəyə göndərilmir deyən, lakin məlum səbəbdən canlı qüvvə qıtlığı yaşayan ordu rəhbərliyi çox ağıllı tərpənərək həmin çağrışçılarla dərhal peşəkar, daha dəqiq desək, pullu hərbi xidmət barədə müqavilə bağlayır və 2-3 ayın çağrışçısı çevrilib olur kontraktni, göndərilir döyüşə. Sonra da cəbhədən meyti gələndə müqaviləni soxurlar mərhumun valideynin və mətbuatın gözünə. Deyirlər ki, bu əskər çağrışı yoxdur, kontraktnikdir. Əvəzində Rusiyadakı divan və klaviatura qəhrəmanları sosial şəbəkələrdə cəsur döyüşçü, real həyatda isə miskin və qorxaq olan böyük bir toplum Putindən, yəni öz dahi sərgərdəsindən qan, ölüm, xaxolların məhvi, Ukraynanın yer üzündən silinməsi, NATO'nun əzilməsi, bir sözlə qələbə tələb edir. Budur Solovyovların, Simolyanların və onları bəsləyən Kremlin imperiya təfəkkürünün əsəri. Putin isə hazırda öz memarlarından biri olduğu yalandan saxtakarlığın, ura patriotizminin, açıq şovinizmin və bütün bunlar iliyinə qədər işləmiş kütlənin əslinə, girovuna çevrilib. İllərlə Rusiyanın sərhədləri yoxdur deyə beyni Rus ordusunun məğlub edilməsi, bütün dünyanın Rusiyadan qorxduğu, alçaq qərbin Rusiyanı məhv etmək istədiyi, Ukraynalıların sən demə, qatı millətçi və nasist olduqları, Putinin isə daxili və xarici siyasəti ilə dünyada tayı bərabərinin olmadığı, onun istənilən dünya liderinin ağzını çıracağı barədə beyni zil-zibillə doldurulan kütlə Putinin yaxasından yapışmaq üzrədir. Müxalif düşüncəli Rusların da dediyi kimi, budloya çevrilən həmin kütlə qələbə istəyir. Qanlı qələbə, yeri gəlsə, hətta atom silahının istifadə edildiyi qələbə.